Ərəstun bəy, yaxşı ki zəng elədi, adam ürəyə partdı. Alo. Qurban bəy, elə mən sizin əsəbinizin coşduğunu görüb zəng elədim. Bir daha üzr istəyirəm və izləyicilərdən də üzr istəyirəm müdaxilə üçün. Yəqin xatırlayırsınız, Cəfər Seyidovun, onun atasının bu cinayətdə iştirakını ilk ictimailəşdirən bəndəniz olub. Mən yazmışam bu barədə bir dəfə. Və hətta o zaman yazanda müəyyən tərəddüdlərim olub. Çünki mənə Müdafiə Nazirliyindən verilən məlumatda deyilirdi ki, həm də bunun yaxın çevrəsindən, bu Cəfər Seyidov hətta yemək içmək masası arxasında necə hərbçilərə putulka soxulmasını, üzr istəyən başqa-başqa alçaldıcı hərəkətləri danışıb gülürmüş. Ondan sonra ki, onu may ayının sonunda Müdafiə Nazirliyin Kəşfiyyat Baş İdarəsində idarə rəisi vəzifəsinə gətiriblər. Eyni şeyləri bu, orada danışıb gülürmüş. Mən o məlumatları yazanda inanın ki, danışanda əvvəl biraz tərəddüd edirdi ki, ola bilər də insanlar emosiyaya qapılırlar, nifrətdənmi, nədənmi bu sözləri deyiblər. Amma mən Cəfər Seyidova təşəkkür edirəm. O mənim bütün tərəddüdlərimi aradan qaldı. O göstərdi ki, mənim də təsəvvür elədiyimlə qat-qat əxlaqsız, tərbiyəsiz, mənəviyyatsız, uzğun, yaşamağa haqqı olmayan bir gədədir. Amma o tək yox, onun atası da ot kök üstündə bitibdi. Qurban bəy, Rauf Kişiyevin yazınızdadır. Rauf Kişiyev orada Cəfər Seyidovu gördüyünüz və onun mühafizəyə göndərildiyini dediyini söyləmişdi. Yadınızdadır, hələ bir dədə Rauf deyə bir müraciət elədi. Elə bir səfərdir. Ondan sonra mən bir açıqlama verdim ki, baş qərargahda komanda mərkəzində onlar oturub kişilikdə planlaşdırıblar. Rauf Kişiyev, Əziz Seyidov, hansı ki o zaman Bakı şəhər prokuroruydu hələ. Söhbət fevral-mart aylarından gedir 17-ci ilin. Və təbii ki, Nəcməddin Sadıqov. Qurban bəy, bu qədər hər dəfə tərtərə, niyə çevirə gedəndən qabaq, Ramil Əsgərovdan bu ikisi Nəcməddindən təlimat alıb gedirlər. Hər dəfə. Mən həqiqətən bir şeyə tərəddüd elədim. Çox təmkinli insanam, amma bu adam mənim qarşımda durub belə ifadə versəydi, mən onu sadəcə təpiyin altına salardım. Bu doğrudan Azərbaycanın, bəli, həyatsız yox, tərbiyəsiz, mənəviyyatsız, əxlaqsız, atasından bir xəbər. Belə adamın haqqında Azərbaycan dilində söyüş təhqir yoxdur, ona görə axtarmayın. Yoxdur. Çünki belə məxluq yoxdur. Ona mən şəxsən həyatda hər kibdə məxluq görmüşəm, beləsinə mən rast gəlməmişəm. Bu mənim üçün bir kəşf oldu. Qurban bəy, bu adam təsəvvür eləyir. Atasına görə bu cinayətlərin ardında kəşfiyyat baş idarəsinə idarə rəisi gətirilib. Oradan bunu göndəriblər Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin hərbi ataşısı vəzifəsində. Adam orada tərcüməyə halında əvvəldə deyirdi də ki, orada bir il yarım işləyib, ya iki il təxminən. Birisi də diplomatik xidmət Azərbaycanda 4 ildir, 4-5 il. Bəs bu niyə il yarım, 2 il sonra geri qaytarılır? Bu gedib Amerika Birləşmiş Ştatlarında müxtəlif İranlılarla əlaqə qurmağa başlayıbdır. Və Amerikalılar axırda Azərbaycan hökumətində deyiblər ki, zibilinizi götürün burada. Çox fenomenal bir haldır. Deməli, o Əzimzadə adını unutdum, elə biri də olubdu, indi də var. Onu vaxtı ilə göndəriblər İrana hərb ataşı. Və bu gedib İranda hansısa dini qruplarla əlaqə qurub. İranlar onu oradan qovdular. Görün, Azərbaycan hökumətində bunlar özlərini nə qədər rahat hiss edirlər.
istedikleri adamları gönderirler, onlar gelir, tamam, başka devletlerin maraqlarına hizmet gösterir. Təsəvvür edirsiniz. Qorquduğu getirən ne hakimiyyatı vəzifə verən son uzaqdır? Kurban Bey, ben burada istedim istintaka müraciət edeyim. Qasım müəllim, siz mənə indi hatırlatsalar Emin Əzimzadə eyni şey gedir hansısa dini sektalarına təsəvvür edin əlaqə qurur İranda. İran kimi ölkədə sual olunur ki, bunlar hansı dövlətlərin tapşırığını yerinə yetiriblər? Nədir bunların bütün bu fəaliyyəti İran ətrafında? Biri gedir Amerikada İranlılarla əlaqə qurur, biri gedir İranın daxilində hazır dini sektalarla əlaqə qurur. Sektalarla, şiyələrlə yox və İran hükuməti onu rədd edir, həmin o Əzimzadəni oradan. Nədir bunun səbəbi? Emin Əzimzadə nə işi var idi? Kim ona belə tapşırıq vermişdi? Və sual olunur ki, bunlar dövlətin təhlükəsizlik orqanlarından necə təsdiq alıb gediblər bu xarici ölkələrdə? Amerika Birləşmiş Ştatları kimi bir ölkədə bu gecə təsəvvür edirsiniz, hər vatandaşı çalışıbdır. Vəzifəsində çalışıbdır. Və bu gəlib, görün bunun nə qədər adamda özgüvən olmalıdır, nə qədər arxayınlıq olmalıdır ki, bu ölkə başçısının tapşırığı ilə yaradılmış İstintak qrupunu bu cür ələ saldı. Bunun başqa da yox deyə bu ələ saldı. Bu nə qədər mənəviyyatsız məxluq olmalıdır ki, desin ki, oradakı adamlar bir-birinə həsərət yetirirlər. Bu heç Tofiq Şahmuradovun dağılına gəlmədi. Mən ona görə Qasım müəllimə müraciət edirəm. Qasım müəllim, ölkədə niyə deyə qədər azadlıqdadır? Axı, sizdə Vaqif Abdullayevin ifadəsi var. Necə SAT nümayəndələri ona işgəncə verirlər. O cümlədən orada bir nəfərin adını çəkirdin, adını unutmuşam Vaqif bəy. Onun tələbə yoldaşı olmuş kapitan, indi o da hərbi hissə komandiri. Rəşad, onun var bizdə. Yadımdan çıxıbdı soyadı. Onu da unutmuşam, çünki çoxdurlar, o qədərdilər. Mən bunların siyasını tutmuşam, 300-ü keçib o rəqəm, 350-ni keçib daha doğrusu. Bu cinayətdə iştirak edənlər. Bax, sual budur ki də, niyə bu adam hələ də azadlıqdadır? Rəşad Hacıyev. Rəşad Hacıyev. Niyə Hacıyev, niyə Rəşad İbrahimov, xatirimdə deyib kapitan. Rəşad Hacıyev bu adamdır. Amma hər bir halda, Qurban bəy, bu həqiqədən çox maraqlı bir sualdır. Niyə bu adamlar indiyə də həbsdə deyirlər? Sat neçə adam öldürür ey orada? Bu gecə orada burada fəxirlə danışırmış, gülə-gülə danışırmış ey ki, o üzr istəyən bu soka yerindən hərbiçilər necə qışqırırmış, necə reaksiya verilmiş. O Rasim Ələkbərov idi, səhv eləmirəmsə. Hə, Rasim Ələkbərov da var, hə, o da var. Bəli, bəli, bəli. Qurban bəy, bu gecə qatildir. Çünki bunun rəhbərliyi altında işgəncə verənlər azı 5 nəfəri qətlə yetiriblər, ən azı. Daha dəqiq desək, saat işgəncələrə gəlib qoşulanacaq, ölənlərin sayı, qətlə yetirilənlərin sayı ən azı rəsmi rəqəmlərdə 4 ya 5 nəfərdir. Yerdə qalandı bunlar öldürür. Və bu nəinki həbsdə deyil. Bu vəzifədə çalışır, bu təsəvvür edin, kursantlara dərs keçir və gəlib dövlətin istintak orqanını ələ salır, aşağılayır. Onun bütün cavabları istintak orqanını təqdir eləmək. Hara baxır bu ölkənin başqaları, hara baxır bu ölkənin digər mühafizə orqanları, ölkənin siyasi rəhbərliyi. Bir dılgın qədər üzr istəyirəm, gəlib istintaqı ələ salıb, halqı ələ salıb ki, onlar bir-birinə həsərət gedirlər. Bu ağla sığmaz bir şeydir. Bax, indi bundan bəlli olur ki, bunu öyrədib istintaqa göndərən atası bu prokuror və hakim fəaliyyəti dövründə, hakim fəaliyyəti dövründə nə edildiyini biz bilirik tərtər işində.
Tertar katliamı. Ne kadar insanlara bak bu şekilde gözler atır. Çünkü onu atası öğrendi gönderi Kurban Bey. Başka bir mümkün değil. 100%. Siz de tertar. 100%. Elbette. Deyip böyle deyip unutmuşam, yadımda kalmayıp, öyle bir şey olmuyor. Buna karşı şahit ifadeler var. Buna karşı onun o herbisilerinin, o katillerinin ifadeleri var. Bu adam içeride olmalıydı çoktan. Çok taciflü bir şeydi, hakikaten. Ya kimse düşünürse ki, böyle hayasız ifadelerle, ne bileyim, böyle bir meseleni uzatmakla, bu faciye gündemden çıkacak, yok çıkmayacak. Şahsen ben bu işte, böyle siz de, başkaları da, biz her şeyi koymaya hazırız. Ve gideceğiz ona kadar. İnanın bu ifadeleri, ben gördüm siz gerginleşmişsiniz, ona göre zengin. Çok isterseniz ben onu şahsen başımı daha uzatmayacağım. Bu unikal insan terbiyesizliğidir. Unikal insan terbiyesizliğinin numunesidir. Ben böyle şey görmemişim hayatta. Her zor adam görmüşüm, özüm sorgulamışım, müxtəlif işlerde görmüşüm, okumuşum. Ben residivistler görmüşüm, casuslar görmüşüm ki, en müxtəlif bəhanelerle cinayetini etiraf eləmək istəyir. Ama bu həddə tərbiyəsizliyi, ben hiç nəzəri baxımdan yox, hipotetik baxımdan təsəvvür edə bilmirim, açığım deyirəm. Üzü istəyirəm müdaxilə üçün. İstədim bir balaca teşekkürler. Bu gərginliyi aradan kaldırır. Sağ olun, minnettarım olasın. Sağ olun. Dostum, ben bir dəfə demişim, çıxışlarımın birinde, ben Nəsim Rövün Məhkəməsində illər öncə bir iş aparırdım, bir narkomanı müdafiə edirdim. Daha doğrusu narkotik satışında iddiam olan bir şəxsi müdafiə edirdim. Orada böyle bir hadisə baş verdi. İstintak şöbəsində orada bölməsinin rəisi Nəsim Rövündü. Dedi ki, benim yanımda. Dedi, sən övbü mənim deyil. Dedi, bacı da mənə bir dənə sən övbü, denen ki, sən övbü mənim bu şeyden xəbərim yoxdur. Mən sana burada Qurban müəllim qol çəkəcək. Sənə bu dəqiq bırakacağım, narahat olma. Şiş mi bir dənə, de Qurban müəllim eşitsin. Denen ki, sən övbü, bu mənim deyil, xəbərim yoxdur mənim bundan. And olsun Allah'a, mən özüm məhdə qaldım. Adam dedi ki, rəis, mən sənə sən övbü deyilmərəm. Dedim, ben sana sen öl deyim bana. Ben de reisin yanında birbaşa bunu dedim ki, sen özün əleyhinə ifade verirsen, vacibdir, dönən rəddol da bu polisin sözünü sen ne şeyirsen? Dedi, yo, söhbət polisin sözünə görə dedim, ben kişiyem axı. Ben yalan danışabilirim bana. O mənimdir. Narkoman. Çünkü anasından halal su dönmüştü deyə, əxlaqı yerindeydi deyə. Dedi, səhv eləmişim. Dedi, mən indi bunu eləməliydim. Mən bunu deyəm, çəkənəyəm. Satanı deyiləm, dedi. Ucuz üçdə aldım. Mənim də mal. Özüm üçün almışam, satanı deyiləm. Sağ olsun, o vaxt o istintak orqanı da çox obyekti var, ikitlərdi. Onun maddəsini dəyişdilər. Güngülən nəsə çıxdı, getdi. Çəkən kimi, xəstə kimi biz onu nəsə... Bu narkomandakı olan tərbiyə dostlar, Azərbaycan Respublikasında uzun müddət Bakı Şəhər Prokuroru vəzifəsində işləyən, efirdə gördüyünüz bu yaramaz alçaq adamın, Əziz Seydovun tərbiyə verdiyi bu oğlunda, Azərbaycan ordusunda ağla gəlməz cinayətlər törədən bu gədədə mində biri yoxdur. Çünki adamın südü haramdır. Adam, bu adam, evdə görüb adam var, bu adam haram süd əmib anasından. Niye? Çünki anası haram yeyibdi. Əri gözə səndən haram gətirir evə. Bizimkilər kimi, ya kişilər, uşağına səhər sürəyini verəndə, günortanın günortana verəndə, axşamın dərdini çəkən qadınlar deyil. Bunlar ərlərinin başqa kişilərdən aldığı pullar hesabına yaşayan qadınlardır və onların doğduğu adamlar da insana bənzər elə belə küçüklər olar, insan olmaz bunlar. Mən açıq deyim sizə, özümü həddən atıb istəyirəm, üzr istəyirəm hamınızdan, bəzi bəlkə də əsərləşib, sizə də bu əsəbim sirayəti olunur, qanınız qaralır, amma bu şeyə belə-belə baxmaq olmaz.
Bakın, İlhan Nazım bu ifade verip, kimler ifade verip hamısı orada. Herkes özünü müdafiə eləmək üçün danışır. Ola bilər bu. Niyə? Çünki heç kəs öz əleyhinə ifadə verməyə məcbur edilə bilməz. Qanun var. Baxmayaraq ki, Qurana ziddir. Amma qanun var. Bu yaramaz gədə. Bu başqaları müdafiə edir bu. Bu cinayət örtbasdırmaq istəyir. Bu binamız gədə deyir ki, zərər çəkmişlər bir-birinə xəsarət yediriblər. Hücum ediblər bizim üstümüzə. İlk dəfədir də bu nə işdir, gördünüz? İlk dəfədir. Və bu dədə bala ikisi də həbsdə olmalıdır. Əziz dədə boğul da. Amma İlham Əliyevlə Mehribana belə cındırlar, üzr istəyir bir fayda görə, belə ləyəqəsi insanlar lazımdır. Bəli, bəli. Mehribana, İlhama belələri lazımdır. Anasını zorlayan, anasından yatanlar lazımdır bu rejimə. Və yoxsa sənin başa müsbət kimi nəzəcəksin? Bəs Vüqar Məhmədov kimi, nə bilim, Qubad İbadoğlu kimi adamları hansı hakimlə əlinə tutacaqdı? Bunlar da hakimdir Azərbaycanda. Bunlar da müstəntiqlər. Həkilər. Namuslu adam sizcə İlham Əliyevin bu qanunsuz göstərişlərini eləyər? Yox. Ona görə bunlar hamısı azadda gəzirlər. İlham Əliyev bunları müdafiə eləyir arvadı ilə bir yerdə. Şimdi qutaraq bunun bu ifadəsini. Sual, deyə ifadənizdə Atıl Gülpürsal Ərbistanın şəxsi heyətinin baş qərargah rəisi işləmiş Nəzmədin Sadıqovun şifahi göstərişi əsasında 700 saylı Ərbistanın köhnə qərargah binasında mühafizə cəlb edildiyini bildirdiniz. Bununla bağlı siz icra etdiyiniz vəzifələrlə əlaqədar baş qərargah rəisinə hansı məruzələr etmişsiniz? Cavab, əvvəlcə onu qeyd etdim, edim ki, Atıl Gülpürsal Ərbistanın şəxsi heyətinin 700 saylı Ərbistanın köhnə qərargah binasından mühafizəyə cəlb edilməsi baş qərargah rəisi tərəfindən yazılı döyüş əmrinin şifahi formada dayandırılması və mənə 703-də mühafizəyə getmək barədə göstərişi ilə olmuşdur. Mən bildiyim qədərilə bu şifahi göstərişin yazılı əmri də hərbi dəniz qüvvələrinə göndərilmişdir. Mən bu əmrdən sonra hər hansı məsələ ilə bağlı sonradan baş qərargah rəisinə məruzə etməmişəm. Onunla bu məsələ ilə bağlı yuxarıda dediyim formada İki dəfə danışığım olub. İkinci dəfə o, mənə zəng edərək 641-dən tərtərə mənim sərəncamıma əlavə şəxsi heyət göndərəcəyini demişdi. Ancaq mən əlavə şəxsi heyət göndərilməsini tələb etməmişdim. Sual. İstintaq materiallarından görünür ki, siz 9 May 2017-ci tarixdə 708 saylı Ərbistanın ərazisində düşmənlə əməkdaşlıq etməkdə şübhəli bilinən Elçin Mirzəliyevin düşmənlə əməkdaşlığını etiraf etməsi üçün onun bədən nahiyələrinə zərbələr yendirməklə işkəncələr vermişsiniz. Bu haqda nə deyə bilərsiniz? Asıl olsun müstəntiqlər, Qasım Məhmədov eşq olsun sənin bu müstəntiqlərinə özüm olum. Gözəl, taktika, super, xoşum gəldi bir istindaxçı kimi. Amma bunların azadlıqda qalınması ayıb olsun sizə. Valla ayıb olsun. Cavab, mən Elçin Mirzəliyev adlı şəxsi tanımıram. Nə ona, nə də başqa şəxsə heç bir vaxt işləndə verməmiş, bədən nahiyələrinə zərbələr endirməmişəm. Bu faktlar yalandır. Müstəndik istindaq tərəfində müəyyənləşdirilir bu şeylər. Sual. Cinayət işi materiallarından görünür ki, Elçin Mirzəliyevə qarşı fiziki zor tətbiq etməklə işkəncə verməyiniz görən Polkovnik Elçin Əliyev sizdən Elçin Mirzəliyevə qarşı işkəncə verməməyinizi tələb etdikdə ona qulaq asmayıb işkəncə prosesini davam etdirmişsiniz. Daha sonra Elçin Əliyev barəsində General Mayor Hikmət Həsanova məruzə edərək Elçin Əliyevin soru-sual proseslərinin aparılmasına mani olduğunu bildirmişsiniz. Nəticədə Hikmət Həsanov sizin iştirakınız ilə Elçin Əliyevə hədə qorxu gələrək danlamış, barəsində ədliyyə Polkovnik Rauf Kişiyevə şikayətlənmişdir. Bununla bağlı nə deyə bilərsiniz? Bu Elçin Əliyev bildir şimdi. Elnur Məhmədov deyir daha ki, Elçin Əliyevin başlığı altında təhqiqatda işkəncə verirdilər. Gör bu yaramaz alçağı necə işkəncə veribdi ki, hətta o belə dözmüyü bir etiraz edib Elçin Əliyev. Amma indi Elçin Əliyevin ifadəsi var. Onu da mən sizə təqdim edəcəm görə elə. O nə deyir bunun haqqında? Cavab. Yuxarıda dediyim kimi, Elçin Mirzəliyevi tanımıram.
ona heç yerde vermemişim ve böyle bir prosesde iştirak etmemişim. Həmin vaxt Yelçin Aliyev Hüquqi Təminat İdarəsində Təhqiqat Şöbəsinin rəisi idi. Onu 708 ailə ərbisdə bir neçə dəfə görmüşəm. Ancaq hansı vəziyyətdə gördüyümü xatırlamıram. Mən heç bir sorğu-sual prosesində iştirak etmədiyimdən Hikmət Həsənova, Yelçin Aliyev hansısa prosesdə mane olması barədə heç bir söz deyə bilmərəm, deməmişəm. Bu faktlar həqiqət əks etdirmir, yalandır. İfadənizdə hazırda başqa araba vəzi qeydiniz var mı? Deyir, yox. Və şahidi dindirdi, hörmətli baş müstəntiq ədliyyə kapitanı Nurlan Ərzadə. Eşq olsun Nurlan Ərzadə, sənə bir qırmızı 5. Dostlar, üzr istəyirəm hamınızdan, başımdakı ağrı verişi davam etdirmək imkan vermir. Sabah inşallah qaldığımız yerdə davam edərik. Gecəniz xeyrə qalsın, Allah mənd olun, sabah saat 21-də. Görüşmə ümidiyle. Sağlıkla.